Qoy bir dənə deyim sizə əvvəlcə. Hər adamın qonşularında ola bilər belə bir əhvalat. Cənazəni ləhədə qoyanda kişi xeylağını baş tərəfinə ayaq tərəfdən qoyurlar. Qadını qiblə istiqamətindən yanaki qoyurlar. Bunu yadımızda saxlayaq. Mələm var. Və ilə ərvahil mərhubinə məhburinə mənzurinə məlumin bi haqq nəbiyyinə və alihi tahirin rəhim Allah mənqərə surətil mübarəkətir. Əl-Fatihə məhəssalələr. Allah məhəssalələr. Bismillahirrahmanirrahim. Elhamdülillahi rəhmanil aləmin. Ər-Rahmanirrahim. Birisi nətərdi? Mən bir davaya çıxmışdım, bir yola çıxmışdım. Amma çox təəssüf ki, bu davada anamı duzdum. Anam rəhmətə getdi. 1996-cı ildə Azərbaycan səyahəsinin ucbatından qardaşımı itirdim. Bağırsaq partlamasından qardaşım itirdi həmən vaxtı. İndi isə bu ünvanla anam dünyadan köçdü. Və hesab edirəm ki, bundan sonra əgər məhkəmədən nə olacaq, nə olmayacaq, mənim artıq itirəcək bir şeyim yox idi. Bir şey qalmayıbdı, yəni anamı itirmişəm. Mən anam üçün mücadilə aparırdım. Artıq anam da bugün Azərbaycan səhiyyəsi öldürdü. Mən 4 aydır. 4 aydır ki, yazırdım, çıxışlar eləyirdim. Ancaq çox təəssüf ki, Səhiyyə Nazirliyi bu məsələləri araşdırmayaraq məni məhkəməyə verdi ki, güya mən bunlara böhtan işar atıram. Mən demişdim, Azərbaycan səhiyyəsi öldürür və öldürdü. 96-cı ildə qardaşımı öldürdü, indi anamı öldürdü. Mən demişdim, Azərbaycan səhiyyəsinə güvənmirəm. Güvənmirəm, güvənməyəcəm, güvənən də deyiləm. Məhkəmədə artıq nə qərar verərsə versin. Amma bilirsiniz, belə bir şey var. Ədalət anlayışı var. Bir vicdan anlayışı var. Bir insanlıq anlayışı var. Mən sadəcə hakimlərin vicdan. Çünki ləyaqət və insanlıq gözləyirəm. Bir gün onun da anası var. Onun anasını da Azərbaycan səhiyyəsi bugünə qoyacaq. O birisinin də anası var, Səhiyyə Nazirliyinin məni məhkəmə verən orqanın anası var, vəkilin anası var. Əgər o vəkildə zərrə qədər ləyaqət varsa, zərrə qədər vicdan varsa, o bu məsələdən əl çəksin, vaxt qaz versin. Nə bilim, yenə də mən bunu yalvarmaq üçün demirəm. Mən mübarizəni davam etdirəcəm. Başqa anaların ölməməsi üçün mübarizəm davam edəcək. Bu günə kimi mənimlə bərabər mücadilə aparan, mənimlə bərabər qan aksiyalarında yaxından iştirak edən, mənimlə bərabər mənə dəstək olan bütün dostlarıma, cəhbə yoldaşlarıma, bütün mən istəyənlərə, mənim anam üçün mücadilə aparan hamısına çox sağ ol deyirəm, təşəkkür eləm ailəm adından və bildirmək istəyirəm ki, sadəcə haqlarını həlal etsinlər.